Bir zamanlar mətbuatda haqlı reklam edilən Xəzər adaları meqalayihəsi son illər ağzı günə qalıb. Sonda 100 milyard dollara başa gələcəyi, 1 milyon insanın yaşayacağı deyilən bu layihə elə ilki mərhələsindəcə dayanıb. İndi ərazidə dövlət idarələrindən icazə almaqla keçmək olar. Azadlıq Radiosunun müxbirinə də yaxından çəkilişə icazə verilmir. Özəl şirkətdən alınıb dövlətin balansına verilən bu yarımçıq layihə indi xarici investorlara axtarılır. Azərbaycan Sənaye Korporasiyasından yerli mediaya verilən məlumata görə investorlarla danışıqlara başlanılıb və müzakirələr aparılıb. Amma pandemiyadan dolayı investorların Azərbaycana gələrək əraziyə yerində baxış keçirməsinin yubandığı deyilir. Baş Xəzər adalarına xarici investor tapmaq nə qədər reallıqdı? Xəzər adaları Azərbaycan da neft bumu başlanandan sonra 2010-cu ildə bir yerli özəl şirkətin Avesta Konserninin elan etdiyi meqalayətdir. Layihəyə görə Xəzər dənizində Bakıdan 25 kilometr cənubda 41 adadan ibarət 3000 hektar sahəni əhatə edən suyni arxipelagda şəhər salınmalı idi. Tikinti işlərinə 2011-ci ilin mart ayında başlanmışdı. Amma 2015-ci ildə beynəlxalq bank qalma qalı ərafəsində işlər dayanıb. Avesta konserninin rəhbəri İbrahim Nehrəmlinin beynəlxalq banka kredit borcunu ödəmədiyi üçün Xəzər adalarının müsadır olunduğu deyilir. Beynəlxalq bankla bağlı açılmış cinayət işinin materiallarında Avesta konserninə 850 milyon manat, o vaxtki məzənnə ilə 1 milyard dollardan çox kredit verdiyi göstərilir. 2019-cu ildə Avesta Kanserindən məxsus olan bu layihə Azərbaycan Sənaye Korporasiyasının balansına verilib. Bəlli idi ki, iş adamı keçmiş Millət vəkili Nazim Bədəmirli deyir ki, əslində dövlət bu layihəni almağa məcbur qalıb. Çünki səhmlərinin yarıdan çoxu dövlətə məxsus olan beynəlxalq bankın verdiyi kreditləri geri qaytarmağın başqa yolu yox idi. Nazim Bədəmirli bu layihənin perspektivi ilə bağlı elə də niçbin deyil. Mən hesab edirəm ki, bu layihə Ağlı başında olan heç bir biznes adamı maliyyə yatırmaz. Adətən belə layihələr böyük fondların hesabına maliyyələşə bilər. O böyük fondlar da hansı ölkələrə vəsait qoyur? Hansı ölkələrdəki stabil iqtisadiyyatı var, hansı ölkədəki deyək ki, iqtisadi rəqabətçilik var və daşınmaz əmlak daha cəlbedicidir. Çox təəssüf ki, Bizim ölkəmiz müxtəlif beynəlxalq kreditinqlərdə hələ də qapalı iqtisadiyyat kimi hallanır. Eyni zamanda şaxələnmiş iqtisadiyyatımız yoxdur və məmur sahibkarlığı var. Nazim Bəydəmirin fikrincə bütün bu hallardan savaya Xəzər adaları layihəsinin dəyərinin qat-qat şiridilməsi də var. O düşünür ki, belə olan halda bu layihəyə investorların diqqətini cəlb etmək çətin olacaq. Azərbaycan Sənaye Korporasiyası isə pandemiyanın yaratdığı problemlər aradan qaldırıldıqdan sonra investorlarla danışıqları davam etdirmək, əraziyə baxış keçirmək niyyətindədir. Bu korporasiya 2017-ci ildə prezident fərmanı ilə yaradılıb. Beynəlxalq banka qaytarılmayan borcların əvəzinə də əldə edilən mülklər bu korporasiyanın balansına verilib. 1 milyard dollar xərcləndiyi deyilir. Xəzər adalarından isə geriyə hələ ki yarımçıq tikililər. Böyük, səssiz ərazi qalıb.